Mm-hmm.
Təşəkkür edirik. Bəli, bax, bu ritmdir, bu həyat ritmidir, bu həyatın ritmidir. Hər bir Azərbaycanlının ruhunda, qəlbində yaşayan Azərbaycan ritmləridir ki, bax, bu səhərdə inanırıq ki, bizi izləyən bütün tamaşaçıların ruhunu coşduran, qəlbini coşduran gözəl bir musiqi kompozisiyası ilə səhər, şənbə səhərimizə start veririk. Bizi izləyən, bizi gözləyən və hər səhərini bizimlə qarşılayan bütün tamaşaçıları salamlayırıq. Hoş gördük sizi.